Çok keçmişim bu dağlardan, Durna gözlü bulaklardan. Anam doğma vətənimsən, ayrılar mı könül candan? Azerbaycan, Azerbaycan. Dağlarının başı qardı, ağ örpəyin buludlardı. Böyük bir keçmişim vardı. At qan tərə bata bata, göy yaylaqlar belinə qalx. Kəpəz dağdan göy gölə bax. Keçir Qarabağdan, kah o dağdan, kah bu dağdan. Axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şikəstəsi. Gözəl vətən, o günkü sən al bayraqlı bir səhərdən ilham aldın, yarandım mən. Dinlə məni, gözəl vətən, bir söz gəlir ürəyimdən. Azadlığın eşqi ilə sən, güləcəksən hər bir zaman. Azərbaycan, Azərbaycan.